Şuşa, Suqovşan, Talış, indi də Xankəndi. İşğaldan azad olunan ərazilərdə tonqal qalanmaq ənənəsi davam edir. Prezident Novruz təbrikini qədim Azərbaycan torpaqlarından çatdırdı. Qərbdən gələnlərin səfərləri adətən Gürcüstanda başlayıb Azərbaycanda bitərdi, amma bu dəfəki gəliş tamamilə fərqlidir. NATO baş katibinin Cənubi Qafqaz turnesi regiona nə vəd edir? Az sonra biləcəksiniz. İndi Ermənistanda hər kəs Paşinyanın tavşa getməsindən danışdı. Azərbaycanın 4 kəndinin qaytarılacağı ilə bağlı yerli mətbuatda yazır. Təfərrüatlar az sonra. Prezident seçkisinin qalibi Putin oldu. Rusiya lideri zəfər çıxışı ilə qərbə meydan oxudu. Bu və digər xəbərlərin təfərrüatı az sonra. Diqqətiniz bizdə olsun. Biz başladıq. Ayrı Beylin 4'ün efrində xəbər vaxtıdır. Studiyada Günel Müsmovadır. Axşamınız xeyir günün əsas xəbərlərinə keçək. İşğaldan azad edilən ərazilərdə bayram tonqalı qalanmaq ənənəsi davam edir. Azərbaycan Prezidenti 4-cü dəfədir ki, bayram tonqalını azad edilmiş Qarabağ torpağında qalır. 2021-ci ildə Şuşada, 22-ci ildə Suqovuşanda keçən il Talış kəndində, bu dəfə isə Xankəndi şəhərində. Xankəndidə bayram tonqalını alovlandıran dövlət başçısı xalqımıza Novruz bayramı münasibəti ilə təbrik edib. Xankəndi qədim Azərbaycan torpağıdır, Pənahəli xan tərəfindən salınıb. Ancaq əfsuslar olsun ki, keçən əsrin 20-ci illərinin əvvəllərində tamamilə əsassız, heç bir hüquqi, siyasi və demografik əsası olmadan burada muxtar vilayət yaradılıb və ondan sonra xalqımızın problemləri də başlayıb. Xankəndi şəhərində bayram tonqalını alovlandıran Prezident İlham Əliyev bildirib ki, bu il Xankəndiyə və digər şəhərlərə, o cümlədən Xocalıya, Şuşaya, Cəbrayıla, Kəlbəcərə keçmiş köçkünlər qayıdacaqlar. Dövlət başçısı keçmiş dırnaqarası parlament binasının sökülməsindən də danışdı. Fevralın 26-sında başlamışdı. Fevralın 26-sında mən Xocalıda Xocalılarla birlikdə Xocalı memorial kompleksinin təməlini qoydum və fevralın 26-sında burada yerləşmiş qanunsuz inşa edilmiş şeytan yuvası, dırnaqarası parlament binası və onun yanındakı terror təşkilatının binası sökülməyə başlamışdır və yerlə yeksan edildi. Separatçıların izi tozu da qalmadı. Novruz tonqalı da son təmizləmə işlərini görür. Prezident İlham Əliyev vurğulayıb ki, Xankəndi Sovet dövründə də Azərbaycan büdcəsi hesabına, Azərbaycan memarları və inşaatçıları tərəfindən inşa edilib. Bu binalar bizim tarixi sərvətimizdir. Onlar qorunur, qorunacaq və gördüyünüz kimi indi əsaslı təmir edilir. Durduğum yerdə isə separatçılar qondarma parlament binası inşa etmişdilər. Gördüyünüz kimi artıq burada heç bir bina yoxdur. Bu azmış kimi onlar hələ Şuşada ikinci parlament binasını inşa etməyə çalışırdılar. Onun inşa işləri başlamışdır. Amma çatdıra bilməmişlər və o bina söküldü, o binanın yerində indi 5 ulduzlu Şuşa oteli yerləşir. İkinci Qarabağ müharibəsi və antiterror əməliyyatı silahlı qüvvələrimizin döyüş qabiliyyətini bütün dünyaya nümayiş etdirdi. Ərazi bütövlüyünü, suverenliyini bərpa edən xalqımız bugün azad xalq kimi yaşayır və bundan sonra bu torpaqlarda əbədi yaşayacaq. Uzun illər ərzində bu meydan və bu bina separatçıların yuvası idi. Ermənistan tərəfindən maliyyələşdirilən və silahlandırılan separatçılar faktiki olaraq Ermənistan ordusunun bir hissəsi idi. Məhz bu meydanda xalqımıza qarşı çirkin planlar hazırlanırdı. Məhz bu binada
Xocalı soyqırımının törədilməsi üçün əmirlər verilmişdir. Bugün isə biz bu meydanda dayanmışıq və əziz xalqıma bildirmək istəyirəm ki, bu meydana mən Zəfər Meydanı adı vermişəm. Bundan sonra burası Zəfər Meydanı. Bugün Azərbaycan dünyada müstəqil siyasət aparan nadir ölkələrdəndir. Dövlət başçısı Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edib. Biz hamımız 2-ci Qarabağ müharibəsindən sonra qürurla yaşayırıq. Biz hamımız fəxr edirik ki, biz özümüz ədaləti bərpa etdik, torpaqlarımızı işğalçılardan azad etdik, öz gücümüzü göstərdik və bundan sonra hər kəs bizimlə hesablaşmalıdır. Əks təqdirdə özü peşman olacaq. Mən bir daha əziz xalqımı qarşıdan gələn bayram münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Azərbaycan xalqına can sağlığı, yeni uğurlar arzuluyor. Qarabağ Azərbaycandır. Azərbaycanla Rusiya arasında münasibətlər sabit inkişaf ilə seçilir. Bu fikirlər Prezident İlham Əliyevin Rusiyalı həmkarı Vladimir Putinə yenidən prezident seçilməsi münasibəti ilə ünvanladığı təbrik məktubunda yer alıb. Sənəddə qeyd olunur ki, xalqlarımız arasında çox əsrlik dostluq və mehriban qonşuluq ənənələrinə əsaslanan əlaqələr, müttəfiqlik münasibətləri və qarşılıqlı faydalı əməkdaşlıq ruhunda uğurla genişlənir və möhkəmlənir. Azərbaycan Prezidenti bundan sonra iki ölkə arasında hər tərəflə əməkdaşlığın dərinləşməsinə, iki tərəfli gündəlikdə duran cari vəzifələrin həyata keçirilməsinə əminliyini ifadə edib. Azərbaycan ordusunda aparılan islahatlar, azad edilən ərazilərdə görülən mina təmizləmə, bərpa quruculuq işləri və Azərbaycan-Ermənistan şərti sərhədindəki hazırki vəziyyət Müdafiə Naziri Zakir Həsənovla NATO-nun baş katibi Jens Stoltenberg arasında keçirilən görüşdə müzakirə olunub. Müdafiə Naziri NATO ilə əməkdaşlıqda əldə edilən uğurlardan danışıb, qarşılıqlı əlaqələrin bundan sonra da inkişaf etdirilməsinin vacibliyini qeyd edib. Jens Stoltenberg Azərbaycan ordusunun hərbi qulluqçularının sülhməramlı missiyalarda nümayiş etdirdiyi şəkarlığı və NATO ilə tərəfdaşlıq çərçivəsində digər sahələrdə fəaliyyətlərini yüksək qiymətləndirib. Ordumuzun Türkiyə Silahlı Qüvvələri ilə sıx əməkdaşlığının Azərbaycan-NATO münasibətlərinə də əhəmiyyətli töhfə verəcəyini xüsusi vurğulayıb. Azərbaycandan sonra Gürcüstanda səfərdə olan NATO baş katibinin regionla bağlı bəzi planlarının olduğu ehtimal edilir. Bu ehtimalların nədən ibarət olduğuna dair əməkdaşlarımız sujet hazırlayıb, az sonra həmin o sujeti təqdim edəcəyik. Xocalıda kütləvi məzarlıqda qalıqları tapılan daha bir şəxsin kimliyi müəyyən olunub. Bununla da meyidi tapılan şəxslərdən kimliyi müəyyən edilənlərin sayı 9-a çatıb. Araşdırmalarla torpaqda qalmaq xüsusiyyətlərinə görə onların 23 il əvvəl qətlə yetirildiyi məlum olub. Aşkarlanan insan qalıqlarında zorakılıq əlamətləri, yeni meyid qalıqlarında əllərin bağlanması və zədələyən əşyalarla vurulması faktları da müşahidə olunub. Xocalıda kütləvi məzarlıqda qalıqları aşkar edilənlərdən daha bir nəfərin kimliyi müəyyənləşib. Qalıqların Xocalı sakini, 1952-ci il təvəllüdlü Şiraslan Məmişoğlu Nəcəfova aid olduğu dəqiqləşdirilib. Məhkəmə genetik ekspertizasına əsasən daha əvvəl şəxsiyyəti müəyyən edilən 8 nəfərə gəlincə isə... Qeyd edilən şəxslərin anket məlumatlarını diqqətinizə çatdırıram. 1933-cü il təvəllüdlü Əliyev Ağəli Naiboğlu. 1933-cü il təvəllüdlü Əliyeva Sürəyya Behbud qızı. 1962-ci il təvəllüdlü Mahmudov Akif Seydullaoğlu, 1974-cü il təvəllüdlü Səlimov Xəzər Səyavuşoğlu, 1935-ci il təvəllüdlü Səlimova Tamilla Ağamirzə qızı, 1954-cü il təvəllüdlü Cavadov Əli Müsüloğlu, 1955-ci il təvəllüdlü İsmailov İsmail Bəhmənoğlu, 1954-cü il təvəllüdlü Məhərrəmova Bəsirə Vəli qızı. Xocalıda kütləvi məzarlıqda aşkarlanan, kimliyi müəyyən edilmiş şəxslərin qalıqlarının dəfni ilə bağlı məsələlər ailə üzvləri ilə məsləhətləşmədən sonra müəyyən olunacaq. Müəyyən prosesdən sonra onların nəşi yerli icra
orqanlarının iştirakı ilə, bilavasitə təşkilatçılığı ilə, Dövlət Komissiyasının bilavasitə təşkilatçılığı ilə dəfn olunacaq. Qeyd edeyim ki, bu proses vaxt zaman tutan bir prosesdir. Onların eyniləşdirməsi bundan sonra bir sıra prosedurlardan eyniləşmədən sonra bir sıra prosedurlardan keçməlidir. Onlar patoloji anatomiya Səhiyyə Nazirliyinin patoloji anatomiya birliyində dini milli ənənələrə uyğun olaraq ailələrini təhvil edəcək və müəyyən olunmuş yerdə dəfin təşkil olunacaqdır. İşğaldan azad olunan ərazilərdə indiyədək 553 insanın meydinin qalıqları tapılıb. Hərbi prokurorluğun xüsusi istintak şöbəsinin rəisi Emil Tağıyevin sözlərinə görə, həmin qalıqlar 1-ci Qarabağ müharibəsində itkin düşmüş sayılan şəxslərə məxsusdur. 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş şəxslərdən işğaldan azad edilmiş ərazilərdə, habelə Azərbaycan digər şəhər və rayonlarda olan qəbirstanlıqlarda tanınmadan dəfn edilmiş şəhid məzarlığında 124 nəfəri 2022-ci ildə, 126 nəfəri 2023-cü ildə və 22 nəfəri 2024-cü ildə olmaqla ümumilikdə 553 şəxsin insan meyit qalıqları aşkar edilərək götürülmüşdür. Qeyd edək ki, 1988-ci ildən 1994-cü ildə daxil olmaqla 3890 nəfər Azərbaycanlı itkin düşüb. İtkin düşənlərdən 3171 nəfəri hərbi qulluqçu, 719 isə mülki şəxslərdir. Ermənistan Cənubi Qafqaz regionunda sökündəliyinə sadiqdir. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan Qazaxstanlı həmkarı ilə mətbuat konfransında bu barədə məlumat verib və bildirib ki, Ermənistan Azərbaycanla münasibətlərin normallaşması və sülh sazişinin imzalanması üçün səylər göstərir. Qeyd edək ki, iki ölkənin Xarici İşlər Nazirləri Qazaxstan və Ermənistan arasında əməkdaşlığın inkişafı, nəqliyyat, logistika və ticari-iqtisadi əlaqələrin inkişafında yeni imkanların açılmasını da müzakirə ediblər. Ermənistanın başnaziri Nikol Paşinyanın Tavuş bölgəsindən səfər etməsi ilə birgə son dövrdə aktuallaşan 4 kəndin taliyi məsələsi yenidən gündəmə gəlib. Bu ziyarətin hökumət rəhbərinin son mətbuat konfransında anklav olmayan Bağanis Ayrım, Qızıl Hacılı, Aşağı, Əskipara və ya Xeyrimli ərazilərinin qaytarılacağının anonsunu verməsi fonunda reallaşması xüsusi diqqət çəkib. Erməni mətbuatı artıq kəndlərin Azərbaycana qaytarılması prosesinin başladığını yazır. Nikolun isə yerli əhaliyə vədlər vermək üçün onlarla görüşdüyü bildirilir. Bu iddialar manipulyasiyadır, yoxsa reallıq? Bu barədə sujetimiz var, izləyək. Baş nazir keçirdiyi sonuncu mətbuat konfransı zamanı Tavuş vilayətinə gedəcəyini və vəziyyəti yerində öyrənəcəyini bildirmişdi. O həmçinin 4 ərazinin Azərbaycana verilməsi ilə demarkasiya və delimitasiya prosesinə adı çəkilən ərazidən başlanacağını da istisna etməmişdi. Hətta erməni nazirin çıxışlarından sonra kəndlərin Azərbaycana təslim edilməsi mövzusu fəal şəkildə müzakirə olunmağa başlamışdı. Paşinyan nazirki səfəri də bu xəbərlərin doğruluq ehtimalını artırır və prosesin sürətlənəcəyinin mesajını verir. Çünki Ermənistanın siyasi rəhbərliyi anlayır ki, əgər diplomatik yol nəticə verməsə, Azərbaycan hərbi müstəvidə məsələnin həllini aktuallaşdıra bilər. 2020-ci ildə imzalanmış 3 tərəfli razılaşmaya görə ermənilər işğal altında olan 8 kəndi qaytarmalıdırlar ki, hansı ki bunlardan 7-si məhz Tavuş bölgəsindədir. Amma 4 il keçməsinə baxmayaraq hələ də o kəndlər qayıtmayır. Təbii ki, Azərbaycan tərəfi bu məsələni dəfələrlə haqlı olaraq qaldırır və Ermənistan tərəfi də əslində öhdəliklərini yerinə yetirməlidir. Yəni, Paşinyan anlayır ki, enində sonunda Azərbaycanla müharibə etməlidir ya da bu kəndləri həqiqi sahiblərinə qaytarmalıdır. Mən ehtimal edirəm ki, məhz Paşinyan bu səfər zamanı yəqin ki, artıq bu kəndlərin qaytarılmasının vacibliyini anladığına görə vəziyyətlə yerində tanış olmağa gəlib. Artıq bu istiqamətdə bölgədə işlərin aparıldığına dair iddialar var. Belə ki, erməni jurnalist Oskan Sərkisyanın xəbərinə görə Əskipara kəndinə, bitişi ərazidə faktiki Ermənistan-Azərbaycan sərhədindən kifayət qədər aralda müdafiə xətti yaradılır, tikinti işləri aparılır. O iddia edib ki, kəndlərin Azərbaycana verilməsinə hazırlıq gedir. Erməni sakinlərin də bir qismi hesab edir ki, kəndin təhvil verilməsindən sonra yeni sərhəd xəttinin çəkilməsi məqsədi ilə bu işlər görülür. Amma bu məsələ Ermənistanda ciddi tənqid olunur.
Tavuş bölgəsində 4 kəndin təslim edilməsi ilə bağlı bəyanat təkcə düşmənin tələbi deyil. Həm də təəssüf ki, Ermənistan hökumətinin, onun rəhbərinin zəifliyinin və açıq şəkildə deyə bilərəm ki, vətən mərhəmətinin olmamasının təzahürüdür. Bu müddət ərzində biz yalanlarla yaşamışıq və yaşamağa davam edirik. Vətənimizdən əl çəkmişik, torpağı təslim etmişik və bu gün də bizi qorxudurlar ki, daha artığını etməsək müharibə olacaq. Üstəlik bunu edənlər öz siyasi rəhbərlərimizdir. Aydın olur ki, Paşinyan hökumətinin siyasətinin əksinə Ermənilər Azərbaycan kəndlərindən çıxmaq istəmirlər. Buna görə də başnazirin hazırki tavuş səfəri əhaliyə yeni reallıqları izah etmək məqsədi daşıya bilər. Böyük ehtimalla hökumət rəhbəri sakinlərin hara köçürüləcəyini, nə qədər kompensasiya ödəniləcəyini və digər məsələləri açıqlamaq üçün görüşlər keçirib. Paşinyanın səfəri fonunda erməni əhalisinin etiraz aksiyası keçirilməsi də onu deməyə əsas verir ki, başnazir təmasları çərçivəsində yeni sakinləri inandırmağa çalışıb. Proseslərin inkişafı göstərir ki, bu 4 kəndin məsələsi böyük ölçüdə razılaşdırılıb. Paşinyan hakimiyyəti isə çalışır ki, bu məsələni ictimaiyyətin təzyiqi olmadan həll etsin. Baş nazirin səfərinin etiraz dalğasının qarşısını nə dərəcədə alacağını isə zaman göstərəcək. Rusiyada 3 gün davam edən prezident seçkisi başa çatdı. Seçki bültenlərinin hamısının sayılmasına əsasən Vladimir Putin 87,28% səs toplayaraq növbəti 6 il ərzində Rusiyanı idarə etmək hüququna yiyələnib. Rusiya prezidenti seçkinin ilkin nəticələri elan olunandan sonra bəzi suallara cavab verib. O, NATO-nun Ukraynada hərbçilərin olduğundan xəbərdar olduqlarını və bunun 3-cü dünya müharibəsi təhlükəsi yaratdığını bildirib. Rusiya lideri Aleksey Navalny'nin ölümünə də münasibət bildirib. İzləyək. İlkin nəticələrin açıqlanmasının ardınca Putin seçki qərargahında çıxış edib, jurnalistlərin suallarını cavablandırıb. O, səs verən hər kəsə təşəkkürünü bildirib. Biz hamımız bir komandayıq, deyən Putin seçkinin nəticələrini vətəndaşların etimadının əlaməti adlandırıb. Qərb rəsmiləri və mətbuatı seçki prosesinin başlamasından qısa müddət sonra qanunsuz faktların qeydə alındığını deməyə başladılar. Məsələ ilə bağlı danışan Putin seçki prosesinin demokratik keçdiyi bəyanatını verərək Qərbin iddialarını inkar edib. Узнать моё мнение по поводу демократичны ли у нас выборы или нет. Я считаю, что Seçkimizin demokratik olub olmaması ilə bağlı fikrimi bilmək istəyirsinizsə, mən inanıram ki, demokratikdir. Birləşmiş Ştatlar kimi bəzi ölkələrdə prezidentliyə namizədlərdən birinə, o cümlədən məhkəmələrə hücum üçün inzibati resurslardan istifadəni düşünə bilərsiniz. Birləşmiş Ştatların prezidentliyinə namizədlərin heç birinə üstünlük vermirik. Biz seçicilərin etibar etdiyi hər kəslə işləyəcəyik. Məhkəmə sisteminin inzibati resurslardan istifadəyə gəlincə, bəli, bu sadəcə olaraq gülünc və Birləşmiş Ştatlar üçün, həmçinin bütün dünya üçün rüsvayçılığa çevrilib. İnanmağa bütün əsaslarım var ki, bugün biz ən azı seçki prosesləri zamanı bəzi qərb ölkələrində, o cümlədən Birləşmiş Ştatlarda heç bir demokratiya müşahidə etmirik. Ukraynada xüsusi hərbi əməliyyatla bağlı məsələlərin həll edilməsi və müdafiənin gücləndirilməsi yeni prezidentlik müddətində əsas hədəflərdən olacaq. O, eyni zamanda NATO qoşunlarının Ukraynaya mümkün göndərilməsi haqqında sualı cavab verərkən deyib ki, Rusiya Ukraynada NATO ölkələrinin hərbiçilərinin olmasından xəbərdardır. Ukraynada NATO ölkələrinin hərbiçilərinin olduğunu dilə gətirən Putin hər şeyin mümkünlüyünü diqqətə çatdırıb. Vurğulayıb ki, bu 3-cü dünya müharibəsinə bir addım da yaxınlaşmaq olar. Не знаю об этом заявлении президента Франции. Мы готовы рассмотреть любые Франция президентнин мөвгеинә гәлинчә артык Франция кошунларының 2-нче дәрәҗәле функцияләре yerine yetirməsi, Украинада хәрби персонала тәлим keçməsi, Qərb texnikasından necə istifadəni öyrətməsi və bu qəbildə olan bəzi digər funksiyaları yerinə yetirməsi ilə bağlı müəyyən dəqiqləşdirmələr var. Bugün bu, muzluların etdiklərindən çox da fərqlənmir. NATO ölkələrinin silahlı hərbi qulluqçuları oradadır və biz bunu bilirik. Biz həm fransız, həm də ingilislərin ritorikalarından xəbərdarıq. Seçkinin başladığı ilk gündən başda Almanya olmaqla Avropanın müxtəlif ölkələrində Putinin əsas rəqibi, müxalifətçi Aleksey Navalnının tərəfdarları etiraz aksiyası keçiriblər. Putin isə Navalnının ölümünü kədərli hadisə adlandırıb. Что касается господина Навального, да, он ушел из жизни. Cənab Navalnaya gəlincə, bəli, o dünyasını dəyişdi. Bu kədərli hadisədir. Bax, bizdə başqa hallar da olub ki, azadlıqdan məhrum etmə yerlərində olan insanlar dünyasını dəyişib. Bu, Birləşmiş Ştatlarda baş verməyibmi? Dəfələrlə olub. Onun vəfatından bir neçə gün öncə müəyyən həmkarlar
Bəziləri Cənab Navalnini qərb ölkələrində cəza çəkmə müəssislərində saxlanılan müəyyən şəxslərlə dəyişdirmə ideyasının olduğunu söylədilər. Mən də bununla razılaşdım. Ancaq həyat elə gətirdi ki, o dünyasını dəyişdi. Putinin seçkinin ardınca ilkin açıqlamaları bu cür olub. Ancaq bir şey dəqiqdir ki, hazır ki dövlət başçısı ən azı 2030-cu ilə qədər hakimiyyətdə qalacaq. Onun idarəçiliyi ilə Rusiyanı daha 6 il hansı proseslərin gözlədiyini isə zaman göstərəcək. Stoltenberg 2 gündür ki, Qafqazda səfərdədir. Bu fonda bir çox məqamlar ön plana çəkilir. Diqqət çəkən nüans isə qərbdən regiona səfərlərin planlanmasının fərqli olmasıdır. Adətən səfər Gürcüstandan başlanılaraq Azərbaycanda bitirdi, lakin bu dəfəki səfər belə olmadı. Təbii ki, bundan tam olaraq siyasi nəticələr çıxarmaq mümkün deyil. Ancaq NATO baş katibinin Cənubi Qafqaz turnesi regiondakı vəziyyətin kifayət qədər gərgin olduğu bir zamana kəsiyinə təsadüf etməsi xüsusi diqqət çəkir. Görüş zamanı Ermənistanla sülh sazişinin bağlanması diqqət mərkəzində olub. Dövlət başçısı Ermənistanla bu istiqamətdə 7 dəfə görüş keçirildiyinə, ancaq Ermənistanın hələ də sülhə addım atmaq niyyətində olmadığını vurğulayıb. Bundan başqa hərbi və iqtisadi məsələlər də müzakirə edilib. Ancaq təbii ki, Stoltenbergin Azərbaycana səfərinin yalnız bu məqsədlərə xidmət etdiyi düşünülmür. NATO ilə və ABŞ-la deyək ki, Rusiya arasında siyasi konfrontasiya getdikcə artmaqdadır. Artıq qütbləşmə getdikcə dərinləşir və bu qütbləşmənin dərinləşdiyi bir anda belə deyək, qərb bölgədə Rusiyanın periferiyası boyu Şərqi Avropada, Cənubi Qafqazda və Mərkəzi Asiyada güclənməyə çalışır və Rusiya qarşı belə deyək, bir əlavə buffer zona formalaşdırmaqda maraqlıdır. Artıq Ukrayna münaqişəsi aktivdir və Cənubi Qafqazda xüsusilə Ermənistanda biz qərbi möhkəmlənmək istədiyini görürük. Eyni zamanda Mərkəzi Asiya getdikcə artan diqqət istər ABŞ, istər Avropa İttifaqının və Almaniya və Fransanın rəhbərlərinin 5+1 formatında Mərkəzi Asiyada görüşlər keçirilməsi buna dəlalət edir ki, qərb Azərbaycandan da keçməklə Mərkəzi Asiya doğru irəliləmək istəyir. Stoltenberg hazırda Tbilisidə səfərdədir. O, Gürcüstan prezidenti Salome Zurbaşvili və baş nazir İrakli Kobagidze ilə görüşüb. Gürcüstanla Rusiya arasında da ərazi problemləri mövcud olduğunu nəzərə alsaq, NATO-nun baş katibinin bu mövzulara toxunacağı düşünülür. Söhbət isə Abxaziya və Cənubi Asetiyadan gedir. Qərb dairələri məhz Gürcüstanın zəif nöqtəsi hesab edilən bu mövzunu əsas götürərək rəsmi Tbilisini Moskvaya qarşı çıxmağa vadar edə bilər. Ancaq Gürcüstanın qərbin boş dəstək vədi təhrikinə əhəmiyyətsiz yanaşacağı proqnozlaşdırılır. Digər tərəfdən martın 19-da Stoltenbergin İrəvana səfər edəcəyi də diqqət mərkəzindədir. Məhz indiki məqamda Ermənistanın Avropa İttifaqına üzv olması ilə bağlı bəzi müzakirələr gündəmdədir. İndi İrəvanın bu səfəri fürsət bilərək NATO-nun baş katibi ilə də məhz bu məqamları müzakirə edəcəyi düşünülür. Hətta erməni mediasının məlumatlarına görə mövcud istiqamətdə yeni sənəd belə hazırlanır və işlənir. İyul ayına qədər başa çatdırılması planlaşdırılır. Bununla bağlı məlumatı Ermənistanın Xarici İşlər Nazirinin müavini Paruyur Hovanisyan da təsdiqləyərək bildirib ki, İrəvanın Avropaya inteqrasiyası uğurla davam edir. Onun sözlərinə görə Ermənistan və Avropa İttifaqı bu sazişi imzalamaqla İrəvan Avropa İttifaqına üzvlüyünə görə hazır namizəd ölkə statusu ala bilər. Digər tərəfdən həm də Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi təşkilatını tərk etməsi prosesi də NATO-nu əsas maraqlandıran mövzudur. Ancaq nəzərə almaq lazımdır ki, NATO-nun Ermənistana təhlükəsizlik təminatına yönəlik alternativ heç bir proqramı mövcud deyil. Analitiklərin şərhinə görə Ermənistan nə qədər də qərbə inteqrasiya olmaq istəsə də, bəzi reallıqlar buna şərait yaratmayacaq. Ümumi bu kontekstə baxdıqda dediyim kimi, Stoltenbergin səfərinin məqsədi bəlli olsa da, yəni Rusiya qarşı cəhbənin açılmasına nail olmaq olsa da, buna nail olacaq, yəni praktik olaraq real nəticə əldə edəcəyi bir qədər sual altındadır. Ümumiyyətlə isə Stoltenberg yəni bir növ onun üzərinə düşən işi gördü, yəni son missiyası kimi, çünki vəzifəsindən gedəcək və bir növ son missiyası kimi bunu yerinə yetirdi. Təbii ki, bundan sonraki proseslər artıq başqa hadisənin inkişafından da asılı olacaq, xüsusən Ukrayna müharibəsinin necə nəticələnəcəyindən də asılı olacaq. Hazırda Alyans anti-Rusiya prosesində bilavasitə iştirakçı ampulasında təkcə qərbi görmək istəmir. Odur ki, NATO Cənubi Qafqazı anti-Rusiya dirənişinin növbəti cəbhəsi kimi görür. Ermənistanın Fransa tərəfindən silahlandırılması da bunun bir digər təzahürüdür. Ancaq Ermənistan istisna olmaqla region dövlətlərinin Rusiyaya qarşı cəbhə almaq niyyəti yoxdur. Buna görə də Şimali Atlantika blokunun bundan sonra hansı addımlar atacağı maraq mövzusudur.
Global Terrorism Index 2024 hesabatı ilə dövlətlərin terror təhlükəsinə görə növbəti reyting sıralaması təqdim edilib. Azərbaycan bu reytingdə 0 indekslə sonuncu olub. Nə qədər həssas və mürəkkəb geosiyasi məkanda olsa da, müstəsna dərəcədə uğurlu dövlət siyasəti nəticəsində Azərbaycan dünyada ən yüksək daxili təhlükəsizlik reytinginə yüksəlib. Bunda ölkənin sürətli inkişafı, sabitlik, o cümlədən terrorçuluğa qarşı mübarizə sahəsində təhlükəsizlik orqanları tərəfindən son illər görülən effektiv işlərin böyük rolu var. Belə ki, Azərbaycan terror təhlükəsi üzrə qeyd olunan sıralamada 0 indeksində sonuncu, 89-cu yerdə Danimarka, Finlandiya, Qətər kimi ölkələrlə birgə qərarlaşıb. Dünyada terrorla bağlı ən təhlükəsiz ölkələrdən biri kimi ən yüksək reytingə sahiblənib. Azərbaycan hüquq-mühafizə orqanları, xüsusilə də təhlükəsizlik qüvvələri bu istiqamətdə çox peşəkarcasına işləyirlər. Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti xüsusi olaraq son zamanlar bu istiqamətdə çox güclü əməliyyat tədbirləri həyata keçirib və Azərbaycan Təhlükəsizlik Qüvvələri hal-hazırda regionda ən güclü kəşfiyyat qurumlarından hesab olunur. Azərbaycan DTX-ı formalaşdıqdan sonra təxminən 9 ildir DTX formalaşıb. İndi dünyanın hər bir yerində müharibələr, toquşmalar, qarşı durmalar və risklər artmaqdadır. Lakin Azərbaycan bütün yollarla sabitliyi, sülhü təmin etməyə can atır. Qarabağ və Şərqi Zəngəzur uzun müddət terror yuvasına çevrilmişdi. Burada müxtəlif terror təşkilatları onların tör töküntüləri, təlim vərdişlərini öyrənirdilər. Lakin Azərbaycan bu terror yuvasını darmadağın etdi. Azərbaycan sülh məramları dünyanın müxtəlif bölgələrində təhlükəsizliyə zəmanət verirlər. Digər tərəfdən Azərbaycan sülh məramlı qoşunları məhz Əfqanistan ərazisini sonuncu tərk edən dövlətlərdən biridir və burada çox strateji əhəmiyyət kəsb edən obyektlərin mühafizəsini həyata keçirirlər. Bütün bunlar onu deməyə əsas verir ki, Azərbaycanda məhz terrorizmə qarşı həm qanunvericilik səviyyəsində, həm praktiki səviyyədə çox möhkəm mübarizə aparılır və onun nəticələri də göz qabağındadır. Qeyd olunan sıralamada İran 26, Türkiyə 29, Amerika Birləşmiş Ştatları 30, Rusiya 35, Fransa 38, Norveç 53, Ermənistan 76, Birləşmiş Ərəb Əmirlikləri 79-cu yerdə qərarlaşıb. Milli bayramlarımızdan sayılan Novruza sayılı günlər qalıb artıq ölkənin müxtəlif yerlərində bayram ab-havası yaşanır, müxtəlif şənliklər keçirilir. Əməkdaşlarımız paytaxtın iki müxtəlif məkanında təşkil olunan bayram şənliklərində olublar. İstəyək. Qala Dövlət Tarix Etnografiya Qoruxundan içəri daxil olan kimi bayram ovqatını hiss eləmək mümkündür. Burada təşkil olunan şənlikdə Novruzun çox əsirlik ənənələri, mətbəxi və məişətinin nümayiş olunduğu pavilyonlar qurulub. Açıq səma altında yerləşən kompleksdə xalçaçılıq, dulusçuluq kimi qədim sənət nümunələri də sərgilənir. Bu vitraj texnikasıdır. Biz adi qablanın üstündə vitraj işləyirik və bunu görə bilərsiniz ki, bunun birinci eskizini köçürdürürük, sonra konturun üstündə eləyirik, sonra da başlayırıq rəngləməyə. Sifarişlər də götürürük, bir də ki, sərgilərdə iştirak edirik və orada göstəririk öz işlərimizi. Bizim şagirdlərimizin əl işləri nümayiş olunur bugün burada və uşaqlarımız çox böyük həvəslə, eyni zamanda da müəllim kollektivi də bu tədbirin təşkil olunmasında çox böyük həvəslə iştirak edirik və çox şadam ki, biz də bu tədbirin bir hissəsiyik. Biz bugün burada Novruza aid sərgi hazırlamışıq. Burada peşə siniflərinin hazırladığı əl işləri var. Aqronom, IT, aşbaz, dərzi ixtisasının hazırladığı əl işləri sərgilənir burada. Hazırladığımız əl işlərinin satış yarmarkalarını çıxardıb təqdim edirik və oradan qazanc əldə edirik. O qazancı da yeni məhsullar alıb yeni şeylər hazırlayıb. Hər daşı qayası Novruz bayramı münasibəti ilə Atəşgah məbədi Dövlət Tarix Memarlıq Qoruxunda bayram şənliyi keçirilib. Tədbirə müxtəlif sənət nümunələri üzrə əl işləri, milli mətbəximizi, musiqimizi və adət-ənənələrimizi özündə tərənnüm edən kompozisiyalar nümayiş olunub. Bayram tonqalı qalanıb, Bahar qızı, Dədə Qorqud, həmçinin Kösa və Keçəlin təqdimatında müxtəlif səhnəciklər nümayiş etdirilib. Xalqım əl tutub deyirəm ki, duydum mu canım qarda sazaqlarda baharı, bax dövrənə gəl gəzmə uzaqlarda baharı, bax göydə aya fəhm elə qəlbində günəş gör,
Arzunla yarat bu tək otaqlarda baharı. Deyirəm ki, bayramı mübarək olsun gözəl Şuşam, gözəl Qarabağım, Xocalım, Laçınım. Hər bir yerdə bu dəqiqə bayram keçirilir. Həmişə belə bayramlara qatılaq, belə gülər üzlü olaq, şən olaq. Görün uşaqlar necə sevinirlər. Allah hamıya can sağlığı versin. Qarşıdan gələn bayramımız mübarək olsun deyərək bu saat olan buraxılışımızı burada yekunlaşdırırıq. Görüşmək ümidi ilə gecəniz xeyrə qalsın.